Tillman! Where are you, Tillman? Right in the front? Hi, Tillman! So, Tillman, you know, when your sons asked me to come here, which is so... 30 ildir Azərbaycanın dünyaya bütün Qafqazın şeyxi kimi təqdim etdiyi Allah Şükür Paşazadə kimdir? Ona hansı mərcəy təqlid bu səlahiyyəti verib? Gəlin biraz da dərinə gedək. Ümumiyyətlə bu, nə postdur? Qafqaz deyəndə bunlar haran nəzərdə tuturlar? Təbii ki, heç kim Gürcüstan və Ermənistanın şeyxinin Allah Şükür olduğunu iddia edə bilməz. Onlar zaten müsəlman deyirlər. Gürcüstandakı az bir şiə müsəlmanların isə nə Allah Şükürdən, nə də Allah Şükürün onlardan bir xəbəri yoxdur. Bunlar ağız dolusu bütün Qafqaz deyəndə məhz Azərbaycan nəzərdə tuturlar. Bəs görəsən, müsəlman əhalisinin mütləq əksəriyyəti şiə olan Azərbaycana ömründə bir saat şiə fikri dərsi almamış şəxs necə dini rəhbər olub? Allah Şükür Paşazadə 19 yaşında SSR-də dini cəryanların idarəçiliyi proqramı çərçivəsində Buxaranın Mir Ərəb Sünni mədrəsəsinə təhsil üçün göndərilmişdir. Sadə dildə desək, dinləri aradan apara bilməyən kommunist təfəkkür həmin dinləri idarə etmək eşqinə düşmüşdü və bunun üçün də yerli kadrlar yetişdirirdi. Bütün bu proseslər KKB-nin nəzarəti altında həyata keçirilirdi. Allah Şükür Paşazadə 7 ildən sonra Daşkənd İslam Universitetini bitirmişdir. Xidmətə tam hazır hala gələn Allah Şükür, nəhayət ki, 1980-ci ildə Qafqaz Müsəlmanları İdarəsinin başına gətirilmişdir. Gördüyünüz kimi, Allahsız rejim tərəfindən sünni mədrəsəsində yetişdirilən bu şəxsin Azərbaycanın şiə xalqına dini liderlik etmək səlahiyyəti yoxdur. Hətta Allah Şükürə şeyx adını da Sovet hakimiyyəti verib. O, sonradan dırnaqarası karyerasını yüksəltmək üçün isə İordaniya Kral Akademiyasına üzv olub. Adlarını sadaladığımız bu dini mərkəzlərin Əhlibeyt məktəbi ilə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Əziz izləyicilər düşünməsinlər ki, bizim sünnilərlə hər hansı bir problemimiz var. Əksinə, biz sünniləri özümüzə qardaş bilirik və sabah bir sünni məntəqəsinin sünni məscidinə şiə axund təyin olunsa, bu işə də tənqid edəcəyik. Çünki hər məzhəbi başçılığı o məzhəbdən olan şəxs etməlidir. Eyni zamanda burada ikinci bir paradoksal nöqtə də var. O da budur ki, ömrü boyu şiəlik nədir bilməyən bu şəxs özünü sünni də adlandırmır. Ümumiyyətlə, bu suallardan da yayınır. Zahirən elə görünür ki, bu şəxs İslamı məzhəblərə bölmək istəmir. Amma dindən danışıb, sonra özünü bu dində mövcud olan iki məzhəbdən birinə aid etməmək, üçüncü məzhəb yaratmaqdır. Bu isə İslamı daha çox bölməkdir. Bax, belə bir şəraitdə Şeyxülislam neynədi? Ümummilli liderin yürütdüyü müstəqil dövlətlik siyasətinin yükünün arxasına öz sinini də verərək Azərbaycanın milli mənəvi birlik modelini ortaya koydu. Azərbaycan dini modeli yaradıldı. Bugünkü mövcud Azərbaycan dini modeli yaradıldı. Üçüncü firqədən olan Allah Şükür İsrailin əllərində olan Azərbaycanda Yahudiliyə göstərdiyi xidmətləri görə 2003-cü ildə ömürlü Şeyxülislam vəzifəsinə qaldırılıb. Ola bilər Siyonist Aysi Telman və Allah Şükürü eyni fotoda görüb, bunun sadəcə Telmanın Bakıda tikdirdiyi İsrailin cəsus mərkəzinin açılışında çəkilən foto olduğunu düşünəsiniz. Xeyr, Allah Şükür ilə bu milyarder Siyonistin dərin dostluq əlaqələri var. Telmanın milyonlar verib oynatmaq üçün Jennifer Lopez'i gətirdiyi bu eş işrət məclisində Allah Şükür də iştirak edir. Telman! Where are you, Telman? Right in the front? Hi, Telman! So, Telman, you know, when your sons asked me to come here, which is so... Mən bir daha Telmanı, ailəsini, dostlarını, hamısını təbrik edirəm. Allah-u Teala can sağlığı arz edirəm. Və minnətdarlığı bildirirəm ki, bir Şeyxül İslam kimi məni də bura ailəmlə bərabər, dostlarımla bərabər bura dəvət eləm. Görün, Azərbaycanda İslam nə hala salınıb ki, Şeyx, Yahudi bir Siyonist ilə rəqqasə bir müğənninin işrət məclisində onları tamaşa edir. Özü də bu Siyonist Yahudi Ləvat əhlidir, yəni üzdən İraqdır. Onun yanına gedəndən sonra dırnaqarası kişi müğənnilərimizin qaşlarını alaraq ölkəyə qayıtması və qadın kimi danışması təsadüfi deyil. Söhbəti çox uzatmadan əsl mətləbə keçək. Allah Şükür İranda Azərbaycanın lobbiçiliyini həyata keçirən bəzi qüvvələrlə güclü iqtisadi əlaqələrə malikdir. Onlar da Allah Şükürü İranda Azərbaycanın mühüm bir şəxsi kimi qələmə verirlər. İranlıların da bu yalana aldanması təbiidir. Çünki
İranda dini postlara ölkədəki ən mühüm şəxslər təyin olunur. Onlar bilmirlər ki, Allah şükür bəlkə də Azərbaycanda yeganə şəxsdir ki, ona nə müxalifət, nə xalq, nə də iqtidarın özü hörmət edir. Bu şəxs nəinki şiələr, ümumiyyətlə Azərbaycandakı müsəlmanlar üçün bircə addım belə atmayıb. 25 ildən çoxdur ölkədəki hicab problemi barədə bir dəfə hər hansı söz deməyib. O, elə bir şəxsdir ki, bütün dünyanın gözü önündə 2000-dən çox şiə həbs olunan zaman heç bir dindar həbs olunmur beyanatını vermişdi. Azərbaycanda şiə məzhəbinə görə 150 insan həbs olunub və onlar İrana casusluq ittihamı ilə ittiham olunurlar. Nə deyə bilərsiniz? Heç bir repressiya yoxdur, siz görürsünüz, heç bir repressiya yoxdur. Bunlar şayədir, yalandır, iftiradır. Bu vicdan azadlığı deyəndə, dini azadlıq deyəndə, hələ bu indiyə qədər mən 33 ildir Şeyxül İslamam. Hələ vicdanın nə olduğunu bilmirəm. İlham Əliyev cənabları öz tarixdə bir fatih kimi qalacaqdır. O tarixə həkk olundu. 40 milyona yaxın Azərbaycanlarımız yaşayır. Onlar bizim qardaşlarımızdırlar. Onlar başa düşürlər. Amma onlar əsirdirlər. Bugünləri İran rejiminin, Fars rejiminin əlində bunlar əsirdirlər. Bilindi bilirik ki, İran bizim qardaşımız deyildir.